evləri və həyətləri su basıb. Sakinlər yolları çox çətinliklə keçirlər. Görüntülər Sabunçu rayonu Zabrat qəsəbəsində yerləşən eyni adlı gölün yaxınlığındandır. Son bir neçə həftə ərzində Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları Zabrat gölündə və onun ətrafında yoxlamalar aparıblar. Şənbə günündən bəri suyun səviyyəsi təxminən 50-60 sm-ə qədər qalxıb. Sakinlər vəziyyətdən çıxış yolu kimi evlərinə yaxın olan hissələrə torpaqdan və daşdan sədlər çəkiblər. Biz içəridə qalırdıq burada. Bu su bastığına görə çıxmışım. Yəndə qaldım. Cəmaatın evlərim hamısını su basıb, hamısı. Arabalar zaten suyun içində. Yerib gəlmək olmur. Suyu necə çəkirsiniz evdən? Suyu motorla vururam çölə, gölə, əlacımız yox. Avrasın bir yarım saat, bir saatdan sonra bir də qayıdır içəri. Bu yol da beləncə bu səviyyəyə qalmışdı. Yolu torpaq harca 70-80 maşın torpaq gedib bura. Nazirliyin geoloji planlama ekspedisiyasının baş geologu Rasim Niftəliyevin sözlərinə görə, göldə suyun səviyyəsinin qalxmasının müxtəlif səbəbləri var. Ümumiyyətlə, o sahədə mərkəzi kanalizasiya sistemi olmadığına görə bütün məişət suları və çirkəb suları həmin göl axır. Və göl, təbii ki, çıxış olmadığına görə, demək ki, səviyyəsi qalxaraq bugün Zabrat, Kürdaxanı, Pirşağı yolunu basmış və yolun üzərindən su keçərək dənizə doğru təxminən şimalı şərq istiqamətində hərəkət edir. Digər səbəb kimi isə ərazidəki su ötürücülərinin tutulması və suların idarə olunmaması göstərilir. Rasim Niftəliyev deyir ki, problemi aradan qaldırmaq üçün gölün şimal şərq hissəsindəki əvvəlki keçid yenidən bərpa edilməlidir. Gölün demək ki, şimal tərəfindən, şimal şərq tərəfindən magistral yolun altından əvvəldən keçid olur. O keçid bugün bağlıdır. Pərdə evlər tikilən zaman o keçid bağlanır. Keçid atlasa su yenə hara axacaq yəni? Və orada kanal var. Həmin kanala tökülüb, yəni getmək ehtimalı var. Vəziyyətlə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyinin ərazidəki monitorinqləri davam edir.